qanla yazılıbdır hər tariximiz. Açılan hər günün qan ocağıyıq. Vətən həsrətinin, vətən külünün. Gör necə əsirlik, vətən dağıyıq. Gedən ömürlərin qəm çırağında əriyib min kərə muma dönmüşük. Biz şəhid adıyla vətən yolunda min kərə yanmışıq, min yol sönmüşük. Hər mərmi səsinin könül yandıran gah ahı olmuşuq, gah da naləsi. Hər susan ürəyin axan göz yaşı İnləyən, sızlayan qara nəfəsi. Bir qanlı tarixəm, bugün, dünənəm. Milyonlar önündə şəhid ölkəyə. Haqqın ədalətin sönməz işığı gələcək illərə. Dönəm bəlkəyə. Hansı səhifəmi varaqlasanız, qan verən bulağam. Qan yazan ələm, mənim dərdlərimi bir-bir yazsanız, dözməz əlinizdə, ağlayar qələm. Dözməz əlinizdə, ağlayar qələm.